المشاكل الزوجية. اي لا بروبلم لا. لا يوجد بيت يخلو من المشاكل. الا بير ايله يوخذ شيء اوردا بروبلم اولماس. لكن ليس اي مشكلة يكون الحل لها الطلاق. يعني هيس بير بروبلم دا يوخذ شيء اونن يعني هالي يعني انزخ يعني بوشان موس. لان الطلاق عندنا مرحلة أخيرة، آخر مرحلة. Çünkü bu aile meselelerinde boşanma en ahırıncı hal yoludur. Labud yabda bil merahil şer'iyye. Mütlak labuddu ki, lazımdı ki şer'i merhaleler olsun burada. El merhalel ula. Birinci merhale. Mâza yasna'? Ne etmelidir ki? Evvelen labud na'rif el qadiyye. Yani leysa kul qadiyye testevcib el husume beyne zevceyn. Birinci problemin özünü bilməliyik. Çünki hər bir problem ərlə arvad arasında düşmənçiliyi gərəkdirmir. Nəam. Yəni məsələn, bəzi tələb hədanəllah ya yəzən enə lo qal zəvcəti məsələn, "Ətini hadəl kəsə" və ləm təti hadəl kəsə, yəqul hadə əsyan, hadə nuşuz. Hiya naşiz. Yəni bəzi insanlar var ki, Allah islah eləsin. Məsələn, yoldaşına zövcəsinə yəni deyir ki, bu stəkanı mənə ver. Əgər o stəkanı ona verməsə, elə fikirləşir ki, artıq ona qarşı çıxmışdır. La, annuşuz al-isyan al-kamil, yəni la tuti' az-zawj fi şey. Yəni halbuki belə deyil. Əsl itaatsizlik odur ki, ümumiyyətlə heç nədə itaat eləmir. Na'am. Fa idha ra'a minha hadha, madha yasna'? Yaxşı, belə bir halı öz həyat yoldaşından görsə, kinə etməlidir. Ra'a minha bawadir isyan. Ondan asiliyin ilk əlamətlərini gördü. Turiş təxruc an ta'atiz zəvc. Yəni qadın istəyir ki, ərinin itaətindən çıxsın. Əvvəl şey ya'idha. Ən birinci mərhələ odur ki, ona nəsihət etməlidir. Kef ya'idha. Necə nəsihət edir, mövzə edir? Yəni yəmsəka min huna. Yəni belə axır mərə tutub onun sinə tutub möhkəm şəkildə tutub bu hərəkət edir. Au yəqul laha asna' laki. Və yaxud da deyir ki, səni belə-belə edəcəm. Au adrib. Və yaxud da vuracam, döyəcəm səni. Hada leysə va'd. Bu öyüd nəsihət deyil. Al va'd man lam yatta'id bil kitab was sunna fala wa'idha. Ya'idha bi aya bi hadis yursil laha mathalan maw'idha. Yəni ümumiyyətlə Quran və sünnədən öyüd nəsihət götürmürsə, bu öyüd nəsihət deyil yəni. Çalışmaq lazımdır Quran və sünnə ilə nəsihət etmək. Amma hakada qul adribik hada tehdid hada leysa bu. Amma tutmaq, döymək, vurmaq bu nəsihət deyil, bu təhdiddir, qorxutmaqdır. En intahad. Əgər qurtararsa, yəni təbət və tövbə edərsə, son qoyarsa bu şeylərə. Mada yasna az-zawj. Nə etməlidir? İşin ər nə etməlidir? Yəqul la ana qult laki. Deyəcək ki, yox, mən sənə demişdim. La hada xata. Bu xatadır, doğru deyil. İzal mar'a qalat xalas intahayt. لا اعود للعصيان الاصل ان الزوجه تركها لا يذكرها لا يقول لا انت صنعت وانا قلت لك وانت قلت لي لا خلاص مجرد تقول انتهيت ينتهي اصل بودشي اگر قادن توبه درسا سون قويارسا هر شيء o asiliyinə itaatsizliyə son qoyarsa, əsl odur ki, da ona demirsən, sən belə etmişdin və o baş vermiş pis halları artıq unudursan. İzən təhət, qulna yəntəhi. Əgər qurtararsa, bu şeylərə son qoyarsa, deyirik ki, artıq qurtardı. Mən təhət istəmərrət fil əsiyan. Əgər qadın son qoymazsa asiliyə, itaatsizliyə, davam edərsə, yəhcurha. O zaman onu həcr edir, yəni ayrılır. Lə, kəf yəhcurha. Və necə ayırır onu? Yəhcurha fil kəlam, la yukəllimhə thəlathət əyyam. Onu, ondan necə ayırır? Necə, yəni onu ədəbləndirir, ayrılır ondan bir, belə deyək də, necə ayrı durur? Onu ədəbləndirməklə, sözlə, sözlə. Thəlathət əyyam, bəli thəlathət əyyam, yəqul əssəlamu aleykum. Üç gün müddətində sözlə ədəbləndirir, ayrı durur, sözlə ədəbləndirir. Mə yəhcurha əksər min thəlathə. Üç gündən artıq bu cür sözlə ədəbləndirməkdən yəni belə deyək, kənar dur. Yəni bunu eləyir. Üç gün artıq eləmir bunu. Yahjurha fil firash, yəni yu'tiha zahru. Yataqda yəni ma yatruka yanam fi sala məsələn. Yataqda ayrı durmaq isə, yatağı ayırmaq isə belə deyək də, başqa yerə getmək yox. Sadəcə yataqda ayrı durur. İzən tahat. Əgər buna son qoyarsa bu əməllərə, yentəhi labud. Ma yuzakkirha və la yaftah mawadi. Yəni labud ki qurtarsın. Və nəsihətlər, əgər qurtarırsa, hər şey qurtarır yəni. İzə ləm təntəhi. Əgər qurtarmazsa, son qoymazsa bu şeylərə. Müstəmirrə fil əsiyan. Əgər davam eləyərsə, bu mərhələlərin faydası olmazsa, davam eləyərsə. Mədə yasnə? Nə edəcək?
الضرب هنا ليس الضرب المبرح، يعني يأخذ مثلا أكرمكم الله النعل أو يأخذ عصا ويضربها، لا. Yani bu zaman mesela bütün bu merhalelerden sonra sözle sözle edeblendirir, sonra yatağa ayırmak vesaire, nasihat etmek vesaire, bu şeylerden faydası olmasa nedir? Möhkem şekilde mi vurur yoksa nedir? Yani mümkün yakın la ahir marra. Veyahut da ola bilər ki, belə vursun desin ki, axırıncı dəfədir. Nəam. İzən təhəd. Yüngülvari. Əgər son qoyarsa. Yəntəhi. O son qoyarsa, sən də son qoyursan. İzə ləm təntəhi. Əgər son qoymazsa qadın. Mədə yasnə. Nə etməlidir? Yəti bəracul min əhli, min əqribəizzəvş. Aha. Əgər son qoymazsa, yəni artıq şeyh mərhələləri sayır, sözlə nəsiyyət eləmək, sonra gəlir yatağı ayırmaq, hələ vurmursan deyir. Yəni şeyh bunu demək istəyir, hələ vurmursan. Bu dəfə artıq gəlir, qohumlar gəlir kişinin qohumlarından. Və rəcul min əqribə əz-zəvc. Və bir kişi də gəlir qadının qohumları tərəfdən gəlir. Rəcul və rəcul. Bir kişi buradan, bir kişi də bu tərəfdən. Hə ulə labud ən yəkun əl-qarab. من يعني اجتماع هذا وهذا الإصلاح للإفساد يعني لابد يكونوا يعرفوا يعني عندهم خبرة في الإصلاح. وبو هر iki taraftan gelen insanların islah metotlarından haberleri olmalıdır. Her iki taraf çalışmalıdır ki bunlar yani fesat elemeli değiller de aranı düzeltmeye gelirlerse islah metodlarını bilmelidirler. Yani يعرف الأمور التي يمكن أن يجتمع فيها الرجل مع المرأة والأمور التي لابد من الفراق. Yəni bu hər iki tərəfdən, qadın və kişi tərəfdən gələn bu insanlar, şahidlər, bunlar bunların aralarını birləşdirəcək şeyləri də bilməlidirlər. Və bunların həqiqətən də ayrılmaları lazım olduğunu bilən şeyləri də bilməlidirlər. Yəni də qalət məsələn, əz-zəvc yəşrəb əl-xəmr, əv la yusalli əl-bəttə, mə yusalli əbədən, həzə la yumkin təbqə məu. Əgər deyir, kişi məsələn, ümumiyyətlə, araq içən biridir və yaxud da ümumiyyətlə heç namaz qılmır. Belə bir kişi ilə bu qadının arada qalması qətiyyən mümkün deyil. Lakin izə qalət huvə la yu'tini məsələn nəfəqə yəqul xalas. Nəhnu nuhəddid ənə yu'tiki məsələn 1000 məsələn riyal fi şəhr məsələn. Məsələn, amma yox, burada qadın desə ki, yox, bu kişi mənim haqlarımı ödəmir, filan bu qədər məbləğ istəyirəm, vermir. Onda artıq şahidlər təşkil edir ki, şərt qoyur ki, bax bu qədər pul verməlisən, baxmalısan ailəvə. İzən həzihi əl-ən əd-dərəcə-rabiə. Bu artıq bu dördüncü həl yoludur. Artıq dördüncü həl yoludur bu. İntəhət. Əgər bu qurtararsa, baş verərsə. İzə ləm təntəhi əxir şəl həlləl əxir. Əgər bu, bütün bu mərhələlərdən sonra heç biri fayda verməzsə, axırıncı mərhələ. Ət-talaq. Bu zaman boşanma baş verir. Aslan hatta la yutalliq illa fi tuhr lam yujami'a fi wa la yukhrijha min albaytiha. Aslan ümumiyyətlə qadını boşamır. Yalnız bu şeyx qeyd edir ki, yəni qadın hansı hal üzərində təmizlik halında olmalıdır ki, şəriətdə o hal üzərində boşanır.